Ենա։ Սնադենք վարձը մեթանք, բա ոնց։ Բա։ Ես էլ են թուրքին տալամ ղախպի ծնունդները։ İşğalçı Ermənistan ordusu Zəngəzur vilayətinin Qafan şəhərində yerləşən postlarını boşaltmağa başlayıb. Ermənistan mətbuatının verdiyi xəbərə görə əraziyə gəlmiş Azərbaycan əskərləri ermənilərə konkret vaxt qoyaraq postları boşaltmağı tələb edib. Əskərlərimiz ermənilərə bildirib ki, postlar təyin olunan vaxta qədər boşaldılmasa əraziyə hərbi müdaxilə baş verəcək. Azərbaycan əskərlərinin ultimatumunu qəbul edən ermənilər postları boşaltmağa başlayıb. Ermənistan mətbuatının verdiyi xəbərə görə Azərbaycan ordusu nəzarəti altına keçəcək bölgələr çox strateji əhəmiyyətə malikdir. Milli ordumuz postlara yerləşdikdən sonra Qafan Beynəlxalq Hava Limanının 200 metrliyində olacaq. Bundan əlavə, yüksəkliklərdə olan postlardan bütün Qafan şəhərinə tam olaraq nəzarət etmək mümkün olacaq.